Qardaşım, 3 0 faza istəyənə 0 faza verək. 3 faza istəyənə 3 faza verək. Tok artıran istəyənə tok artıran verək. Baxın. Bıçaq istəyənə bıçaq verək. Bıçaq verək. Belə boş aparat istəyənə boş aparat verək. Belə təkər istəyənə təkər verək. Sonra setka istəyənə setka verək. Belə bıçaqlardan boş belə rəngsiz vəziyyətdə aparat istəyənə aparat verək. Belə boş motor istəyənə boş motor verək. Təkər də var bizdə, motor da var, boş aparat da var, bütöv aparat da var, rəngli aparat da var, rəngsiz də var, tok artıran da var. Hazır bıçaqlar da var belə. Nə bilim, sonra nə istəyirsən? Belə qalın paxlava listlərimiz var, altılıq listlərimiz var. Belə listlərimizdən verək. Belə katok dəmirlərindən istəyirsən, belə katok dəmirlərindən verək. Bundan istəyirsən, bundan verək. Nə istəyirsiniz? Hamısı var bizim sexdə. Usta Sərxan, Biləsuvar balası sexində yox sözü yoxdur. Yox nədir bilməlik. Allah bərəkət versin. Allah bol eləsin daha da. Maşallah. Nə istəyirsən? Təkər, bıçaq, motor, setka, tok artıran, nə bilim, dəmir, list, nə bilim, belə bıçaq. Belə bıçaq. Belə bıçaq, belə segmentlər, paçkı ilə, blokla segmentlər, blokla segmentlər. Belə bobqayka, nə istəyirsən? Hər şey. Hamısı harda? Bizim sexdə. Belə segmentlər. Belə tavalar, hazır kəsilmiş tavalar. Qalınlıqlarına bax, bıçağa gedən tavalar. Nə istəyirsən? Hansından istəyirsən? Hə? Sonra belə pejlərdən. Nə istəyirsiniz? Voltmetrlərdən. Qardaş, nə istəyirsiniz? Voltmetr. Torpeda, avtomat, hamısından. Həli. Bəli. Boşluğa dönərəm. Seximizin canavarı, müdürümüzdür. Əsl müdürümüzdür. Ha şaka. Müdürümüz də müdürümüz. Müdür bizim maaşlar bir versən inşallah. Ya da karta köçürəcəksən. Allah hamıya nəsib etsin gözəl işlər, gözəl pullar, gözəl xeyir işlər, xeyir işləri.